43 metr. Bu, Bakının bu il ən uca yolkasının hündürlüyüdü. Azadlıq meydanında quraşdırılan küknarın üzərində son tamamlama işləri gedir. Yeni ilin gəlişini özündə əks etdirən yolkaya biraz boya, biraz da çılçıraq qatacaqlar və salam. Və paytaxt sakinlərinin tam ixtiyarında olacaq. İlk görünüşdən bərk vuracaq işıqların sayı hesabının olmayacağı duyulur. Hər şeyin tezliklə həll edilməsi üçün 15-20 işçi qollarını çirmələyərək yolkanı dövrəyə alıblar. Üst çizgilərindən gərgin iş getdiyini sezmək olur. Axı Şaxta baba və Qar qız da ən uca küknarın ətrafında dolaşmağı səbirsizliklə gözləyirlər. Hələ Bakı sakinlərini demirik. Bəli, ən uca yolka Azadlıq meydanında quraşdırılır. Amma bu son deyil. Paytaxtın ayrı-ayrı ünvanlarında, dəniz kənarı bulvarda, sahil bağında, Qız qalasının önündə və başqa məkanlarda da küknar ağacı bəzədiləcək. Hətta bəzi yerlərdə artıq yolkalar quraşdırılıb. Üstəlik, Şaxta baba və Qar qız küknar ağacının yan yörəsində dolaşaraq, gələn qonaqlarla şəkil çəkdirirlər. Deyəsən, uşaqları əyləndirmək üçün Şaxta baba və Qar qız yetmir. Yolkanın ətrafında cizgi filmlərinin personajlarını yamsılayanlar da gözə dəyir. Qarşıdan gələn yeni iliniz mübarək.